Azərbaycan BMT-nin Cambridge Universiteti ilə birgə tərtib etdiyi dayanıqlı inkişaf hesabatında bu il 5 pillə irəliyib və 163 ölkə arasında 50-ci sırada yer alıb. İqtisadiyyat Nazirliyinin Dayanıqlı İnkişaf və Sosial Siyasət Şöbəsinin müdiri, Dayanıqlı İnkişaf üzrə Milli Əlaqələndirmə Şurasının katibi Hüseyin Hüseynov Real TV-yə müsahibəsində bildirib ki, Azərbaycan mümkün 100 baldan 73,5-ni toplayıb. Beləliklə, ölkəmiz Cənubi Qafqazdakı qonşularımız arasında lider olub və bir sıra MDB qonşularımızı da geridə qoyub. Hesabatda Gürcüstan 51-ci, İran 88-ci, Qazaxıstan 66-cı, Türkiyə 71-ci, Özbəkistan 77-ci, Tacikistan 78-ci, Ermənistan 66-cı və Türkmənistan 99-cu pillədə qərarlaşıb. Bu hesabatın hazırlanmasında elmi yanaşmaların tətbiqini nəzərə alaraq, yalnız dayanıqlı inkişaf məqsədlərində əks olunmuş göstəricilərin deyil, ümumiyyətlə inkişafla bağlı digər göstəricilərin hesablanmasında da istifadə olunur. Burada müxtəlif yanaşmalar tətbiq olunur. Burada Gini indeksi üzrə hesablamalar, Palm indeksi üzrə hesablamalar aparılır. Karbon emissiyasının azaldılması istiqamətində göstəricilərə nəzər salınır. Uşaq ölümü hallarının, ana ölümü hallarının azaldılması istiqamətində göstəricilərə nail olunma məsələlərinə baxılır və bu ilki hesabatda da Azərbaycanın bax bu sadaladığımız göstəricilər üzrə mövcud vəziyyəti qiymətləndirilibdir. Hesabata biz əgər nəzər salsaq, Azərbaycanın yoxsulluğun azaldılması istiqamətində nailiyyətlərin əldə olunduğunu müşahidə edə bilərik. Eyni zamanda keyfiyyətli təhsilə çıxış imkanlarında artırılmasında nailiyyətlərin əldə olunduğunu görmək mümkündür. İqlim dəyişmələri ilə mübarizəyə dair aparılmış nəticələr, karbon emissiyasının azaldılması, ətraf mühitin yaxşılaşdırılması istiqamətində həyata keçirilən tədbirlər, eyni zamanda təmiz suya çıxış imkanları, elektrik enerjisinə çıxış imkanları kimi göstəricilərdə Azərbaycanın mövqeyinin yaxşılaşdığını biz müşahidə etmək mümkündür. Dayanıqlı inkişaf məqsədləri təşəbbüsü ümumilikdə 169 hədəf və 244 göstərici üzrə qəbul olunub. Azərbaycanın mövqeyinin yaxşılaşması isə 17 hədəfin prioritetləşdirilməsi ilə bağlı olub. Bu 17 məqsəd iqtisadiyyatın, ekologiyanın və sosial sferanın müxtəlif sahələrini əhatə edir. Bunların sırasında yoxsulluğun azaldılması, aclığın azaldılması, səhiyyənin əlçatanlığının artırılması və digər gəlir ki, Azərbaycan bu sahələrdə doğrudan da ciddi irəliləyişlər əldə edib. Azərbaycan Gini və Palma indeksləri üzrə hesablamalarda da dünya üzrə irəli mövqeydədir. Məsələn, iqtisadi qeyri-bərabərliyin qiymətləndirilməsi ilə bağlı işlədilən Gini əmsalı üzrə Azərbaycanın göstəricisi Skandinaviya ölkələrinin göstəricisinə yaxındır və dünya üzrə ilk onluqdadır. Dayanıqlı inkişaf məqsədlərinin icrası prosesində müxtəlif ölkələrdə müxtəlif cür çətinliklər mövcuddur. Mən xüsusilə vurğulamaq istəyərdim, dayanıqlı inkişaf indeksində də biz əgər top üçlüyə baxsaq, ilk üçlükdə qərarlaşan ölkələr Danimarka, Finlandiya və İsveç kimi ölkələrdir. Lakin mümkün 100 baldan 100 balı toplayan ölkə hələ ki yoxdur və hətta top üçlükdə olan ən inkişaf etmiş ölkələrdə belə maksimal toplanılan bal 86 belə deyək baldır. Bunun əsas səbəblərindən biri məhz inkişaf etmiş ölkələrdə iqtisadi və sosial problemlərin daha çox müsbət yöndə həll olunmasına baxmayaraq iqlim dəyişmələrinin və sənayeləşən belə deyək ölkələrdə sənayenin və tullantıların və ətraf mühitin yaratdığı problemlərin məhz dayanıqlı inkişafın iqtisadi və sosial cəhətdən də belə deyək hədəflərinə çatılmasında çətinliklər yaradır. Buna görə də bugün dünyanın qarşısında duran sosial iqtisadi belə deyək problemlərlə yanaşı ekoloji problemlərin və ətraf mühit problemlərin həlli istiqamətində səylər gücləndirilməlidir. Bu ilki hesabatda Azərbaycan dünya ictimaiyyətinə çatdırıb ki, dayanıqlı inkişaf məqsədlərinin icrasında heç kimin kənarda qalmaması və ölkədə hər bir vətəndaşın inkişafdan yararlanmasının təmin olunması prinsipləri əsas götürülməlidir. Pandemiyanın yaratdığı fəsadların aradan qaldırılması istiqamətində Azərbaycanda kifayət qədər müsbət təcrübə həyata keçirildi və ötən dövr ərzində istər iqtisadi aktivliyin qorunması istiqamətində, istər sosial müdafiənin təmin olunması istiqamətində islahatlar həyata keçirildi. Ki, bu da həmin hesabatda dünya ictimaiyyətinə çatdırılan əsas məqamlar sırasındadır. Eyni zamanda digər bir istiqaməti isə Azərbaycanda pandemiya dövründə yalnız ölkə daxili problemlərin həlli istiqamətində deyil, daha az inkişaf etmiş ölkələrə donor yardımlarının həyata keçirilməsi ilə bağlı məsələlər və humanitar belə deyək təşəbbüskarlığın həyata keçirilməsi ilə bağlı məsələlər öz əksini tapmışdı və hesabatın digər istiqamətlərindən biri də məhz BMT ilə əməkdaşlıq
çərçivəsinin istiqamətləri ilə bağlı qurulmuş əməkdaşlıq və bu istiqamətdə öz müsbət təcrübələrini dünya ictimaiyyətinə çatdıra bildi. Azərbaycanın azad edilmiş ərazilərdə gördüyü işlər də hesabata öz təsirini göstərib. 2021-ci ilin hesabatını əvvəlki dövrlərin 19 və 17-ci illərin hesabatı ilə müqayisə etsək, dünya ictimaiyyətinə çatdırılan əsas məsələlərdən biri də məhz işğaldan azad olunmuş ərazilərdə hal-hazırki dövrdə baş tutan quruculuq işləri ilə bağlıdır. Bilirsiniz ki, cənab prezidentin təsdiq etdiyi milli inkişaf prioritetlərinin məhz 5-ci prioriteti qayıdış məsələləri ilə bağlıdır, Qarabağa qayıdışla bağlıdır və bununla bağlı xüsusi proqram hazırlanıb, dövlət proqramı hazırlanıb, bu işğaldan azad olunmuş ərazilərin quruculuğu ilə bağlı hazırlanmış dövlət proqramıdır və bu proqramın qəbul olunması nəticəsində də təbii ki, həmin ərazilərin iqtisadi inkişafının təmin olunması, sosial infrastrukturun və sosial həyatın bərpa olunması və təbii ki, Qarabağı, belə deyək, inkişaf göstəricilərinə görə dünyanın əsas, belə deyək, inkişaf mərkəzlərindən birinə çevirmək hədəflənib. Təbii ki, azad edilmiş ərazilərdə dayanıqlı iqtisadi inkişafın təmin edilməsi ilə bağlı qazanılan təcrübə bütün ölkəyə tətbiq ediləcək. Nəticədə Azərbaycan dünyanın rifahlı ölkələr sırasında öz yerini möhkəmlədəcək və BMT-nin dayanıqlı inkişaf hesabatında daha yüksək nəticələr əldə edəcək. Ölkə iqtisadiyyatının yerli və kənar təsirlərə qarşı müqaviməti yüksələcək. Pakistan şirkətləri Azərbaycanın azad edilmiş ərazilərində aparılan quruculuq işlərinə qoşulmaq niyyətindədir. Bu barədə Bakıda Pakistanın biznes imkanlarına əsr olmuş tədbirdə çıxış edən Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin sədri Orxan Məmmədov bildirib. Azərbaycan azad edilmiş ərazilərdə prioritet sektorlar kimi infrastruktur, turizm, minalardan təmizlənmə, neft-kimya, nəqliyyat, ticarət, logistika, telekommunikasiya, kənd təsərrüfatı, istehsal sahələrini müəyyənləşdirib və bu sahələrdə fəaliyyət göstərmək üçün müraciət edən şirkətlər arasında Pakistan şirkətləri də var. Qarabağ bölgəsində biznes fəaliyyəti ilə məşğul olmaq istəyən şirkətlərdən Kobiyaya daxil olan ümumilikdə 1200-ə yaxın müraciət var. Bu müraciətlərdən 4-ü Pakistan şirkətindən gəlib. Bu Pakistan şirkətləri tikinti və turizm sahələrinə aiddir. 2021-ci ilin iyununda Pakistanın Nesbak şirkəti ilə görüşdük və bu şirkətin Qarabağda gələcəkdə layihələrdə iştirak imkanlarını müzakirə etdik. Ümumilikdə birgə layihələr həyata keçirmək istəyənləri üçün biz müvafiq orqanlarla əlaqələndirmək və müvafiq yerli tərəfdaşları müəyyən etməklə bütün tələb olunan addımlarda lazımi dəstəyi verə bilərik. Bu sahədə bizim güclü təcrübəmiz var və Azərbaycanda uğurla fəaliyyət göstərən bir neçə xarici investora yardım etmişik. Hər iki ölkədən tikinti, tekstil, informasiya texnologiyaları, telekommunikasiya, əczaçılıq, qida, turizm, aviasiya və digər sahələrdə fəaliyyət göstərən 50-dən çox şirkət nümayəndəsi iştirak edib. Azərbaycanın İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov tədbirdə iştirak edən Pakistan iş adamlarını əmin edib ki, Azərbaycan hökuməti azad edilmiş ərazilərə sərmayə yatırmaq istəyən Pakistan iş adamlarına geniş dəstək verəcək. Azərbaycan və Pakistan arasında olan münasibətlər qardaşlıq prinsiplərinə əsaslanır. Bu isə Azərbaycan dövləti və xalqı tərəfindən yüksək dəyərləndirilir. 44 gün davam edən müharibə dövründə Azərbaycan xalqı qardaşımızdan olan bu dəstəyi heç vaxt unutmayacaq. Azərbaycanla Pakistan arasında diplomatik münasibətlər 30 il bundan əvvəl qoyulub. Bu müddət ərzində ölkələr arasında yüksək səviyyəli səfərlər həyata keçirilib, iki tərəfli müqavilələr imzalanıb. Azərbaycan və Pakistan arasında yaradılmış hökumətlər arası komissiya ölkələrimiz arasında ticarət əlaqələrinin inkişafında mühüm rol oynayır. İqtisadiyyat Nazirliyi olaraq biz əlimizdən gələni edəcəyik ki, Pakistandan olan iş adamlarına bütün imkanları yaradaq. Tədbirdə Pakistan rəsmiləri də çıxış edərək ölkələrini təmsil edən iş adamlarının Azərbaycanda uğurlu layihələr həyata keçirdiklərini bildiriblər. Tədbirdə çıxış edən Pakistan-Azərbaycan İqtisadi Əməkdaşlıq Palatasının prezidenti Xürrəm Batı, Pakistanın Azərbaycandakı səfiri Bilal Xayi, İslamabad Ticarət və Sənaye Palatasının prezidenti Məhəmməd Şakil Munir iki ölkə arasında ticarət, investisiya qoyuluşu və digər sahələrdə əməkdaşlığı nümunə göstəriblər. Pakistan biznesinin azad edilmiş ərazilərdə iqtisadi fəaliyyətin bərpasında iştirakı onu göstərir ki, Azərbaycan öz torpaqlarını işğaldan azad etməklə beynəlxalq əməkdaşlıq üçün geniş imkanlar yaradıb. Bu isə qlobal iqtisadiyyatın inkişafına, bütün dünyada rifahın yaxşılaşmasına xidmət edən amildir. Azərbaycan Böyük Şor Gölü üzərində üzən günəş elektrik stansiyasının inşasına başlayıb. Ölkənin yaşıl enerji cənnətinə çevrilməsi istiqamətində gerçəkləşdirilən bu layihədə qazanılan təcrübə yaxın illər ərzində bütün Azərbaycanda tətbiq ediləcək.
Energetika Nazirliyi yanında bərpa olunan Enerji Mənbələri Dövlət Agentliyinin direktor mavini Təbriz Əmmayev Real TV müsahibəsində bildirib ki, Böyük Şor gölündə qurulacaq kiçik ölçülü günəş elektrik stansiyası həm də tədris məqsədi daşıyacaq. Böyük Şor gölü üzərində qoyuluş gücü 120 kilovat, çıxış gücü isə 100 kilovat olacaq bir sistemin quraşdırılması nəzərdə tutulur və bu sistemdə təqribən 455 watt gücündə olan 264 ədəd günəş panellərinin quraşdırılmasıdır. Bu 264 ədəd günəş panellərinin 18-i quruda, 246-sı isə suyun üzərində quraşdırılacaqdır. Əldə olunan elektrik enerjisinin sabit cərəyan dəyişən cərəyə çevrilməsi üçün suda 100 kilovat gücündə invertorun, quruda isə 6 kilovat gücündə invertorun quraşdırılması nəzərdə tutulur. Hal-hazırda müvafiq panellərin düzülməsi üçün və pantonlar üzərində düzülməsi üçün art karkas işlərinin üzərində işlər aparılır. Növbəti aylarda ümumiyyətlə bütün quraşdırılma işlərinin tamamlanması nəzərdə tutulur. Təqribən bu stansiya işə düşdükdən sonra illik 150-180 min kilovat saat elektrik enerjisi istehsalı proqnozlaşdırılır. Ümumiyyətlə Böyük Şor kimi şəhər daxili su tutarlarında kiçik ölçülü günəş elektrik stansiyalarının quraşdırılması bütün dünyada artıq trendə çevrilib. Bu zaman ən çox müəyyən iqtisadi fəaliyyət nəticəsində yaranmış su tutarlar, məsələn daş karxanalarının, qum yataqlarının yerində yaranmış gölməçələr daha çox istifadə edilir. Bu, həm də yer qıtlığı ehtiyacından yaranır. Çünki böyük quru ərazilərdə günəş panellərinin quraşdırılması kənd təsərrüfatına yararlı torpaqların ərazisini xeyli azaldır. Almaniyada və Niderlandda təsərrüfat fəaliyyəti nəticəsində yaranmış kariyerlərə su dolduqdan sonra üzərində bu cür kiçik günəş elektrik stansiyaları qurulur. Bu cür stansiyalara əhalinin sıx yaşadığı ərazilərdə daha çox rast gəlinir. Bu layihələr həm də ərazilərin turizm baxımından cəlb ediciliyini artırır. Günəş enerjisi layihələri bir qədər ərazilər tutur, ərazi tələb edir ki, bu ərazilərdən daha səmərəli istifadə üçün hal-hazırda su hövzələri üzərində quraşdırılması perspektivinə beynəlxalq təcrübədə baxılır. Bu istiqamətdə texnologiyanın tədqiq olunması və bu istiqamətdə müəyyən araşdırmalar aparılır. Və burada başqa bir amillər vardır ki, bu günəş panelləri özü də suyun parlanmasına qarşısını alır. Eyni zamanda burada albedo effekti deyilir ki, günəş panellərinin qızmasına qarşı bir müqavimət formalaşır burada. Bu kimi müsbət tərəflər də vardır. Təbii ki, müəyyən əməliyyat xərcləri bir qədər baha başa gələ bilər. Ölkəmizdə elektrik enerjisi qoyuluş gücündə bərpa olunan enerji mənbələrinin payı təqribən 17%-dir və qarşıda qoyulan hədəf bu gücün 30%-ə çatdırılmasıdır. Bundan əlavə olaraq isə mən qeyd etmək istərdim ki, bu 17%-in böyük əksəriyyətini hal-hazırda böyük su elektrik stansiyaları və kiçik su elektrik stansiyaları təşkil edir. Lakin qarşıya qoyulmuş hədəfə çatmaq üçün əsas istiqamət yəni günəş və külək enerjisi layihələrini reallaşdırmaqla biz 30% hədəfə çatmağı planlaşdırırıq və hal-hazırda bildiyiniz kimi bu pilot layihələr çərçivəsində Səudiyyə Ərəbistan Krallığının Aqua Power şirkətinin 240 megavat, Birləşmiş Ərəb Əmirliyi Masdar şirkətinin 230 megavat gücündə günəş elektrik stansiyasının tikintisi üzrə işlər aparılır. Bu layihələr reallaşdırdıqdan sonra bu 17% hədəfi təqribən yaxın illərdə növbətinin sonlarında artıq 22% satacaqdır ki, bundan əlavə olaraq isə BP şirkəti ilə də 240 megavat gücündə Cəbrayıl rayonu arasında günəş enerji stansiyasının tikintisi üzrə danışıqlar tamamlanmaq üzrədir və bu da olduqdan sonra elektrik enerjisi qoyuluş gücündə bərpa olunan enerji mənbələrinin payı daha da artacaqdır. Eyni zamanda ölkəmizin yüksək dənizdə külək enerjisi potensialı vardır ki, bu potensialdan da səmərəli istifadə etməklə biz gələcək illərdə elektrik enerjisi qoyuluş gücündə bərpa olunan enerji mənbələrinin payının daha da artırılmasına nail ola bilərik. Azərbaycanın ümumi elektrik enerji istehsalı gücü 7542 megavatdır. İri su elektrik stansiyaları da daxil olmaqla bərpa olunan enerji mənbələri üzrə elektrik stansiyalarının gücü 1304 megavatdır ki, bu da ümumi gücün 17,3%-ni təşkil edir. 2024-cü ilin əvvəlinə bərpa olunan mənbələrin payı 470 megavat artaraq 1774 megavata bərabər olacaq ki, bununla da ümumi enerji transformasiyasında bərpa olunan mənbələrin payı 22,2%-i ötəcək. 2030-cu ilin əvvəlinə bu göstərici 30%-ə çatacaq. Göstəricinin bu qədər yüksəlməsində Azərbaycanın işğaldan azad edilmiş ərazilərində həyata keçiriləcək layihələrin xüsusi rolu olacaq. İşğaldan azad olunmuş ərazilərin özünə məxsus xüsusiyyəti ondan ibarətdir. Sırf bərpa olunan enerji perspektivindən baxanda bu ərazidə bir neçə növ bərpa olunan enerji mənbələri var. Yəni hidro, günəş, külək, geotermal potensialdan da danışa bilərik ki, bunun əslində bir neçə növ bərpa olunan enerji növünün olması onların bir-birini kompensasiya etməsinə təsir edir. Bildiyiniz kimi əsasən külək və günəş bu günün saat
saatından, ilin fəslindən asılı olaraq müxtəlif məhsuldarlığına səbəb olur ki, bu məhsuldarlığın da tələbatın qarşılanması üçün, dayanıqlılığın əldə olunması üçün digər bərpa olunan enerji növləri, eyni zamanda ənənəvi stansiyalar vasitəsində kompensasiya edilməsi zəruridir. İşğaldan azad olunmuş ərazilərdə əsasən bütün elektrik enerji istehsalının bərpa olunan enerji mənbələri hesabına əldə olunması planlaşdırılır və bu da deməkdir ki, hidroelektrik stansiyalarının da orada tikilməsi günəş və külək elektrik stansiyalarına əldə olunan istehsalın dayanıqlılığına əlavə töhfə verəcəkdir. Bu ərazilərin böyük bir potensialı vardır və bu potensial işğaldan azad olunmuş ərazilər üzrə paylanmışdır. Laçın və Kəlbəcərdə əlverişli külək enerjisi potensialı var. Qubadlı, Zəngilan, Cəbrayıl, Füzuli ərazisində əlverişli günəş radiasiyası var və bu günəş radiasiyası ölkəmizdə Naxçıvan Muxtar Respublikasından sonra ən əlverişli ərazi sayılır. Bundan əlavə olaraq bildiyiniz kimi Laçın və Kəlbəcərdə əlverişli hidroenerji potensialı vardır ki, hal-hazırda bu potensialların səmərəli istifadə istiqamətində artıq müəyyən kiçik elektrik stansiyaları bərpa edilmişdir və ərazini yaşıl enerji ilə təmin edir. Azad olunmuş ərazilərdə qazanılan təcrübə ölkənin bütün ərazisinə yayılacaq. Beləliklə, bərpa olunan enerji mənbələrinin tətbiqi ölkənin həyatına həm şaquli, həm də üfüqi nüfuz edəcək. Hökumət artıq bu istiqamətdə konkret addımlar atır. Yaponiyanın TEPSCO şirkəti ilə birlikdə biz bir konsepsiya sənədi hazırlamışıq və konsepsiya sənədində elektrik enerjisi təminatında bərpa olunan enerji mənbələrindən istifadə, eyni zamanda bütün fəaliyyət növlərində enerji səmərəliliyi prinsiplərinin tətbiqi və elektrik enerjisi dəyər zəncirinin bütün hərqələrində yaşıl enerji səmərəli innovativ yaşıl texnologiyanın tətbiqini özündə əks etdirən bir yanaşmalar vardır ki, biz ilk olaraq bunu işğaldan azad olunmuş ərazilərdə tətbiq etməyi nəzərdə tuturuq. Lakin eyni zamanda bilirsiniz ki, cənab prezidentin müvafiq tapşırığına uyğun olaraq Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər çərçivəsində bir prioritetdə təmiz ətraf mühit və yaşıl artım ölkəsi adlanır ki, burada da iki strateji istiqamətdən biri yaşıl enerji məkanı adlanır ki, o deməkdir ki, növbəti 10 illik dövrdə ölkəmizdə bütün fəaliyyət sahələrində bərpa olunan enerji mənbələrindən istifadə əsas istiqamətlərdən biri olacaqdır ki, biz də işğaldan azad olunmuş ərazilərdə yaşıl enerji zonası yaradılması istiqamətində qazandığımız təcrübəni gələcəkdə ölkəmizin digər ərazilərində tətbiq etməyə çalışacaq. Azərbaycan bərpa olunan enerji mənbələrinin istifadə səviyyəsini artırmaq məcburiyyətindədir. Gələcəkdə ölkənin iqtisadi inkişafı, adam başına düşən ümumi daxili məhsul göstəriciləri onun bərpa olunan enerji mənbələrindən istifadə səviyyəsinə mütənasib olacaq. Ölkədə elm tutarlı iqtisadi sahələrin, elektronikanın və energetikanın inkişafı da bundan asılı olacaq. Elektronika kimi elm tutarlı iqtisadi sahələr isə inkişaf etmiş iqtisadiyyatlarda əsas məşğulluq arealına çevrilirlər ki, bu da intellektual səviyyəsi yüksək gənc işçi sinifinin yetişdirilməsini vacib edir. Bütün obyektiv araşdırmalar göstərir ki, artıq dünya bazarında ərzaq bahalaşmasını vacib edən ciddi bir səbəb yoxdur. Qiymətlər bazarın bir neçə iri oyuncusu tərəfindən spekulyativ yollarla artırılır və onlara qarşı mübarizə gücləndirilməlidir. Bu fikir Birləşmiş Millətlər Təşkilatının ərzaq hüququ üzrə xüsusi məruzəçisi Olivier Deschutter tərəfindən vurğulanıb. BMT təmsilçisi bildirib ki, hazırki bahalıq ərzaq qıtlığı ilə bağlı deyil. BMT-nin kənd təsərrüfatı idarəsi olan FAO-nun bu ilki taxıl istehsalı ilə bağlı bu həftə dərc etdirdiyi son proqnozlar göstərir ki, bu ilki quraqlığa baxmayaraq dünya bazarında taxıl istehsalı ilə bağlı ciddi azalma gözlənilmir. FAO bu yaxınlarda FAO-nun apardığı deməli araşdırmalardan göründü ki, dünya bazarında taxıl istehsalı qismən azalacaq, müəyyən qədər azalacaq. Keçən ilki deməli göstəricilərlə müqayisədə bu ilki proqnoz təxminən 16 milyon ton az olacaq. Elə də böyük rəqəm deyil və bizə bunun əslində dəxli yoxdur. Çünki biz yem istehsalı olan bütün taxılı özümüzdə istehsal edirik. Amma biz əsas burada buğda ilə maraqlanırıq. Buğda istehsalı dünya üzrə 6 milyon ton az olacaq. 6 milyon ton götürəndə dünyanın 7.7 milyard nəfər əhalisini götürəndə adam başına bir zavod çoraya düşür. Yəni 700 qram buğda əskiyi olacaq. Ya bu da ki, insanların il ərzində bir zavod çoraya az yemək yedilər ya çox yedilər, elə bir önəmi yox. FAO-nun proqnozlarına görə cari mövsümdə dünya üzrə 2 milyard 784 milyon ton taxıl yığılacaq. Keçən mövsümdə isə bu göstərici 2,8 milyard tona bərabər olub. Buğda istehsalı isə 770,8 milyon ton olacaq ki, bu da ötən mövsümdə 776,8 milyon ton olmuşdu. Yəni dünya üzrə götürəndə azalma cüzidir. Buğda aldığımız əsas ölkə Rusiyadır. Rusiya isə bildiyimizə qədər ki, görə iyun ayının sonuna qədər Rusiya öz
buğdasını satmırdı. Ondan sonra mütləq satmalıdır. Çünki buğdanı yığıb nə edəcək? O müharibəyə görə saxlamışdı. Əslində isə bir biçim vaxtı biz tədarük eləyəcək bizə lazım olan buğdanı. Bizim ümumiyyətlə özümüz də buğda istehsalından məşğuluq və ildən ilə artır. Keçən il biz ərzaq buğdası idxalını 400 min ton azalda bildik. Ondan qabaqki il 1,6 milyon ton gətirmişdik. Bu il isə 1,2 keçən il isə 1,1 milyon ton gətirdik. Ona görə də mən düşünürəm ki bu taxıl qiymətlərində elə də bahalaşma olmayacaq. Onsuz da indi yüksəkdir qiymətlər. 1 tonu 400 dolların ətrafındadır. Bundan sonra isə yəqin ki artmayacaq və yaxud da biçim vaxtı qiymətlər düşməlidir. Çünki 1 tonu 400 dollar ətrafında olan buğda bahalı buğdadır əslində. Biz keçən il qiymətlər 240 dolların ətrafındaydı 1 ton üçün. Yəqin ki tədarük vaxtı qiymətlər düşəcək və Azərbaycan normal buğda tədarük edə biləcək. Həm də ki, bizim aqroparklarda və iri fermerlərə qarşı bu il çoxlu stimullaşdırıcı tədbirlər görülüb və onlar da yəqin ki, bol məhsul verəcəklər ki, bizim idxaldan asıldığımız hazırda biz 75% asılıyıq idxaldan, amma gələn il yəqin ki, bu ildən ilə azalacaq və biz haradasa 25%-ə düşəcək ki, bu da təhlükəli deyil. Azərbaycan digər ərzaq məhsullarının istehlakı üzrə özünü təmin etmə səviyyəsinə çox yaxındır. Məsələn, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin araşdırmasına görə, Azərbaycanda ət məhsulları üzrə özünü təminat səviyyəsi 84,5, süd məhsulları üzrə 83,5, yumurta üzrə isə 100%-dir. Bu isə istənilən xarici təsir zamanı vəziyyəti nəzarətə götürməyə imkan verir.